Rusif 2018-ci ildə sevdiyi Aysel xanımla ailə həyatı qurdu. 2019-cu ildə də Təranə adlı qız övladı dünyaya gəldi. Qardaşımın yoldaşı Aysel xanımın ürək qüsuru var imiş. Bu barədə nə qızın ailəsinin, nə də bizim xəbərimiz olub. Avqust ayında övladını dünyaya gətirdikdən 2 ay sonra Aysel ürək problemindən vəfat etdi. Onların ikisi də haqq dünyasındadır. Mən Aysel'dən ağız dolusu danışa bilərəm. Aysel çox sakit, mehriban, güləriz xanım idi. Nə onun ailəsini, nə də özünü yaxından tanımışıq. Bakıda yaşayırdı. Rusif özü tanıyıb sevmişdi. Allah ona da, qardaşıma da qəni-qəni rəhmət etsin. Evimizdə balaca bir problem olduğu zaman Aysel'ə ayan olurdu və qardaşımın yuxusuna girirdi. Aysel də gözü arxada getdi. Analıq duyğusu bilmədən, övladının eyni hiss etmədən, ana deməsini eşitmədən dünyadan köçdü. Rusif qızına həm də Aysel gözü ilə baxırdı. Bildiyimiz kimi hərbçilər bütün günü təlimlərdə olurlar. Amma Rusif gün ərzində bir dəqiqə də olsa zəng edib ailəsi ilə maraqlanardı. Həyat yoldaşı rəhmətə getdikdən sonra övladına biz baxmışıq. Zəng edib qızının nə yediyini, vəziyyətinin necə olduğunu soruşardı. Rusifdən danışmaq çox çətindir. Vətən müharibəsi başlamazdan 10 gün qabaq Rusif evə gəlib qalın paltarlarını yığdı və təlimə getdiyini dedi. Biz öyrəşmişdik. Onlar hərbçi olduğu üçün demək olar ki, hər zaman təlimlərdə olurdular. Vətən müharibəsi başlayanda öncə Murovdağ istiqamətində döyüşdülər. Müharibə ərzində hər zaman əlaqə saxlayırdıq, danışırdıq, hal-əhvalını tuturduq. Ailəmizlə, övladı ilə maraqlanırdı. Torpaqlarımız azad olunduqda şad xəbəri ilk o bizə verirdi. Ən çox övladının üzərində əsirdi. Sanki onu Aysel'in xatirəsi, Aysel'dən qalan yadigar kimi əzizləyirdi.